115 illiyi qeyd olunan görkəmli yazıçı, alim və pedagog Mircəlalın yaradıcılığına həsr olunan 3-cü hekayə müsabiqəsi yekunlaşdı. 2017-ci ildən təşkil olunan müsabiqənin qalibləri ənənəvi olaraq ədibin evində mükafatlandırılır. Tədbirdə çıxış edənlər Mircəlal yaradıcılığının zənginliyindən, onun ədəbi üslubundan danışdılar. Həmçinin görkəmli yazıcı və pedagogla bağlı xatirələrini bölüşdülər. Mircəlal Paşayevin müəllifi olduğu qısa hekayə video formatda təqdim olundu. Məşədi Hənifə şəhərə yaxın kəndlərdən birində yaşayırdı. Yayda biçinə gedər, qışda kənkanlıq eləyər, payız vaxtı kürəxanalarda günəmuz kərpiç kəsər. Daha sonra müsabiqənin qalibləri açıqlandı. Birinci yerin sahibi, ixtisasca mühəndis olan 29 yaşlı gənc yazıcı Seymur Həmzəyev oldu. Yağışlı bir gündə hekayəsi ona qalibiyyət qazandırdı. Hər yerdə görə biləcəyimiz sıravi insanlardan bəhs edir. İdeya olaraq çatdırmaq istədiyim mesaj ondan ibarət idi bu hekayəni yazanda ki, bir çox problemlər ola bilər, həyatdan bir çox şikayətlərimiz ola bilər, amma bunların hər birinin kökündə əslində elə özümüz, öz düşüncəmiz, öz əxlaqımız dayanır. Müsabiqəyə paytaxtla yanaşı, digər bölgələrdən də iştirakçılar qoşulmuşdular. Bənövşə xala hekayəsi ilə ikinci yerin sahibi olan Daşqın Məmmədov Şabran rayonundan gəlib. Müəllifi olduğu hekayədə də rayondakı qonşuları Bənövşə xala və onun başına gələn qəmli əhvalatlardan bəhs olunur. Hekayənin sujet xətti ilə yanaşı, yazılma tarixçəsi də maraqlıdır. Hekayeni ilk defa 98-ci ildə yazmıştım, ama sonra itirmiştim hekayeni. Sonra bir de qayıtdım hekayeye, təxminən üstündən 20 yıl sonra, 2018-ci ildə. Hekaye hakkında bir onu deyə bilərəm ki, sizə mən hekayeni yazanda ağlamışam özüm. Sonra bir daha da oxumamışam hekayeni. Xalq yazıcısı Elçinin sədirliyi ilə 10 nəfər ədəbiyyatşünas, ədəbi tənqidçi və yazıcılardan ibarət münsiflər heyəti qalibləri müsabiqəyə təqdim edilən 191 müəllifin 197 hekayəsi arasından seçiblər. Ümumilikdə 6 nəfər mükafata layiq görüldü. Mircəlal müəllimin ədəbiyyatı özü şəxsən nə qədər mülayim, nə qədər sakit, sərbəst bir adam idisa, o dərəcədə də onun ədəbiyyata münasibəti çox ciddi və sərt idi. Və biz də çalışmışıq ki, burada obyektiv olaq. Bu hekayələrin hamısı eyni zamanda qalib olmayan, amma həvəsləndiriciyə layiq olan hekayələr bir yerdə Azərbaycan jurnalında çap olunacaq. Eyni zamanda bütün bu hekayələr hamısı ayrıca kitab şəklində də çap olunacaq. Ədibin evinin son nəşri Mircəlal tərəfindən 1941-ci ildə uşaqlar üçün yazılan fitnə hekayəsi yeni tərtibatda təqdim olundu. Dahi Nizaminin 7 gözəl poemasındakı hekayədən götürülən əsər Azərbaycan və İngilis dillərində çap edilib. Layihə çərçivəsində Xeyir və Şər, Kərpiç kəsən kişinin dastanı, İki rəssam, İlin fəsilləri hekayələrinin də nəşri nəzərdə tutulub. Tədbir bədii hissə ilə yekunlaşdı. Gülnas Hacıyeva, Zaur Dadaşov, Sevgi Əlizadə, Xavər Zahirova, Mədəniyyət Xəbərləri.